Qalam, bugünkü dərsimiz mağmurlar şövbəsidir. Mağmurlar ailəli sporlu bitkilərdir. Təkamüldə başlanğıc götürüblər, yoxsundandır. Özləri ancaq kör şaxədlər. İlk dəfə mağmurlar əmələ gəliblər Paleozoy erasının Ordovik dövründə. Bəs cəlilərin mağmurlarda ilk dəfə nələr yaranıbdı? İld etmişəm, gördüyünüz kimi ilk dəfə verici tək orqanlar, yəni gövdəyinin yarpaq əmələ gəlibdir mammurlarda. Təbii ki, orqan varsa bunun toxuması da vardı. İlk toxumalar olan örtük, mexaniki və ötürücü toxumalar da mammurlar şöbə, şöbəsində əmələ gəlibdir. Mağmırlar əsasən bataqlıq, çölgərlik yerlərdə, rütubətli çəmənliklərdə, daşların, ağac qabıqlarının, quru torpaqların üzərində bitir, çoxillik autotrof orqanizmlərdir. Deməli, nəyə aiddir? Prodüsentlərə aiddir. Hündürlükləri 20-30 sm-dən çox olmur. Kök sistemi yoxdur. Bəzi növlərində rizoidlər var. Rizoid sözcüğünün mənası kök deməkdir. Yədimizdə qalsın. Biz mərmərlərin, yaşıl quş mərməri və spaqnın mərmərinin misalında öyrəndik. İndi mən sizə onların şəkillini qıyabi çəkəcəm və çəkəcəyim təsvirimi də izah eləyəcəm. Deməli, yaşıl quş mərməri, mamırı, mərmərin, mərmərlərin geniş yayılmış nümayəndəsidir. Yaşıl quş mərmərinin gövdəsi tiç qalxır. Bu da qlanmır. Yarpaqları klorofillidir. Biz yosunlarda nə deyirdik? Kromatofor deyirdik. Amma artıq mamurlar ali bitkilərdir. Ona görə biz onlarda kromatofor yox, klorofil deyəcəyik. Aha. Bu da rezoidləri. Dişi quş mamurunun yuxarı hissəsində kolba formasında arxeqoni yerləşir. Arxeqoni də yumurta hüceyrə əmələ gəlir. Erkək quş məmuru da elə dişi məmurun yanında bitir. Deməli məmurlar necə bir bitkilərdir? İki evli bitkilərdir. Aha, bizim də bir qonağımız vardı. Əlçək quş məmumurunun yuxarı hissəsindəki yarpaqlar daha sıx birləşibdir və bu hissədə yerləşir anteridir. Anteridinin içərisində spermatozoidlər inkişaf edir. Yəni özü dişi təf formasındadır və burada dedik ki, spermatozoidlər inkişaf edir. Fikirlənsənin dişi quş məmumuru, əlçək quş məmumuruna nisbətən yuxarı istədiy hündür yerləşir. Gəl mağmurların inşafına, çoxalmasına nəzər salaq. Mağmurlar su vasitəsi ilə çoxalır. Yəni çoxalmaları sudan asılıdır. Yağış zaman yağan zaman yağış damcıları düşür elçək qaymetləri üzərinə və həmin elçək qaymetləri ilə birlikdə Striayer gəlir yumurta hüceyrənin ıı, üzərinə düşür. Maamırın əşək gametlərinin 2 qamtcısı vardı. Yəni spermato maamırın spermatozoidləri 2 qamtcıdır. Yadımızda qalsın. Mayalanma deməkdir ki, su mühitində gedəcəkdir. Mayalanmadan sonra zigot əmələ gələcəkdir. Harda əmələ gəlir? Dişi bitcinin üzərində. Hə, qeyd eləməyi unutdum. Mamurlar haploid kromosom dəstinə malikdir. Baxın, 72 cinsi nəsildir. Niyə? Çünki hər üzərində gamet əmələ gəlir. İstir, e, istər dişi mamurların, istər eşək mamurların, hər cisim üzərində gamet əmələ gəlibdir. Deməli, bunlarda cinsi nəsil üstünlük təşkil edir. Cinsi nəsillə, qeyri-cinsi nəslin növbələşəcəkdir. Buna metagenizdə deyirlər, metageniz nəsl növbələşməsidir. Aha. Dişi bitkinin üzərində mayalanma baş verdi. Mayalanmadan sonra zigot əmələ gəldi. Zigotdan ayaqçıq üzərində qutucun şəf edəcəkdir. Baxın, burada qiyabi çəkirəm. Eləy öl e, bu bitkinin üzərində Qutuzuq inşaf elədi. Aha, tam yaxşı çəkə bilməsəm də, bax bu şəkildə. Dedi yaxın, mamırın e, yetkin mamır haploiddir. Gametləri mitoz yolu ilə əmələ gələcəkdir. Bu gametlər mitoz yolu ilə. Aha. Mitoz yolu ilə əmələ gəldiyinə görə Gametlərin də xromosom dəsti haploid olacaqdı. Deməli, 2 dənə haploid gamet birləşəndə əmələ gəlmiş zigot necə olacaqdı? Zigot. Təbii ki, 2n olacaq, diploid. Baxın, yazdım üstünə. Deməli, zigot, zigotdan inşaf edən qutucuq. Qutucuğun ayaqçığı, qutucuğun divarı. Bizdən qutucuğa aid nəyi soruşu, soruşsun diaci 2n xromosom dəstinə malikdir. Ammaq qutucuğun içərisində sporlar əmələ gələndə həmin o sporlar meuz bölünmə ilə əmələ gələcəkdir. Ona görə də yetkin mamırın ə, deməli sporları, daha doğrusu belə izah edim, baxın burada sporlar əmələ gəlir, yazım bura sporlar 48 Aha. Yəni də bura meyoz bölmə nəticəsində əmələ gəlir. Meyoz nəticəsində əmələ gəlir. Aha. Deməli sporula sonra külək vasitəsilə və qutucuğun divarı yetişəndən sonra sporular qutucuğun divarı açılacaq. Yetişmiş sporular külək vasitəsilə ətrafa yayılacaqdır və həmin o əlverişli şəraitə düşən sporlar cücəli, nazik yaşıl sapı protenema nı əmələ gətirəcəklər. Deməli, protenema və sporların xromosom dəsti necə olacaqdı? Haploid. Artıq protenemanın üzərində deməli tumurcuq əmələ gələcəkdi. Həmin o tumurcuqdan da yaşı gövdəsi olan mamurlar inşaf edəcəkdir. Deməli mamurlarda cinsi nəslinə, qeyri-cinsi nəsl növbəyləşəcəkdir. Zigotun əmələ gəldiyi ana qədər olan nəsil olacaqdı cinsi nəsil. Ancaq sporlar axı cinsi yolla əmələ gəlmir, meyoz bölünmə ilə əmələ gəlir və qeyri-cinsi nəslə başlanğıc verir qeyri-cinsi nəslin e, belə deyəndə sporlar artıq torpağa düşür və öcünün yavaş-yavaş böyüyəcəyi yetkin mərhələ başlanıb. O qeyri-cinsi nəslin hesab olunur. İndi cəlinin dəstlərimizdə olan şəkildə görədə təkrar e, izah verim. Baxın bu bizim dişi bitçimizdir, bu da eşək bitçidir. Dişi bitçi ilə dedikşi e, e, cinsi orqan yaranırdı. Adı nə idi? Arxegon ü, elçəkbizcidə isə anterid əmələ gəlirdi. Yağış yağırdı, düşürdü elçəkbizçin üzərinə. Burda spermatozoidlər gəlirdi dişi üçün üzərinə fikir versəniz, şəkildə yaxından görsəniz, iki qamçılı spermatozoidlərdir. E, yumurta hüceyrəni mayalandırandan sonra artıq e, zigot əmələ gəlirdi və bu zaman qeyri-cinsi nəsli nə idi? Başlanğıc götürürdü. Qeyri-cinsi nəsli yaranırdı. Zigotdan inşaf edən qutucuqdur. Zigotun özüdür. Qutucuğun divarıdır, ayaqcıqdır. Biz də nəyi soruşdu deyəcəyik ki, bunlar diploid xromosom liqumuna malikdir. Sonra bu qutucuğun içindəki sporlar meyoz bölünmə nəticəsində meyoz bölünmə ilə əmələ gəlir. Yetişəndən sonra qutucuğun qapağı açılır və sporlar düşür torpağa. Füzyalıq dəsinə toparla düşür, yayılır və həmin o sporlaydan da protoneyma əmələ gəlir. Baxın, burada qeyd olunub ki, protoneyma quruluşuna görə subşəçinli yaşıl yosunlara oxşayır. Bu oxşarlıq da mammırla yosunların qohumluğunu göstərir. Düşünəlis ki, mammlar özləri təkamüldə kör şaxədlər. Ancaq ıı, özləri yosunlardan başlanğıc götürüblər. İndi danışaq sfaqnun məmrindən. Sfaqnun məmrisi yunanca sfaqlo süngəri e, mənasındadır. Torf məmridi də deyirlər. Eyni zamanda ağ məmridə deyirlər sfaqnun məmrininə. Əsasən torf bataqlıqlarında yayılır. Sfaqnun məmrinin gövdəsi uzundur, zəyifdir və çox budaqlıdır. Çiçəklər şəklə görəcək. Deməli, yaşıl quş məmurunun gövdəsi budaqlanmadır, ancaq Spaqnum məmurunun gövdəsi budaqlandı. Yaşıl quş məmurundan fərqli olaraq, Spaqnumda rizoidlər yoxdur. Ancaq protaneymada rizoidlər olacaqdır, bu da bizim yadımızda qalsın. Spaqnumun gövdə və yarpaqlarında iki üçün hüceyrələri vardı. Bir qrup hüceyələrə kloroplastlara malik hüceyrələrdir fotosintezdə iştirak edir. Digər qrup hüceyrələri isə içərisi boş hüceyrələrdir. Buna su toplayıcı hüceyrələr də deyilir. Və ölü hüceyrələrdir. On həmin bu hüceyrələrin vəzifəsi də çoxlu miqdarda su anbarı, belə deyim, depolamaqdır. Yəni çoxlu su çoxlu saxlamaqdır. Sfaqumun bəzi növləri öz çəkisindən 20-25 dəfə artıq sudur. Gəlin görək bu məsələləri necə yazarıq. Bize deyək ki, sfaqumun çəkisi 20 qramdır. Su udandan sonra çəkisi maksimum nə qədər olacaqdır? Dediy axı, sfaqumun 20-25 dəfə öz çəkisindən çox sudur maksimum dəyəndə 25. 20 qram onun öz çəkisidir. 25 dəfə çox su udursa, olacaq nə? 500 qram. 500 qram onun udduğu sudur. Cəminə qədər eləyəcək. 520. Deməli, squaqun məmurunun su 20 qramdsa çatışdı. Sudandan sonra çəkisi maksimum 520 olar. Yaşır quş məmurunda necə hesablayarıq? Miləçi quş məmrini özündən 4 dəfə çox sudur. Əgər çəkisi yaşıl quş məmrinin 20 qramdsa, sudandandan sonra bizdən çəkisini soruşdlar. 20 qram əlçəkili 4 dəfə çox sududu. 80 qram udduğu su cəmi olacaqdı 100 qram. Hə, udduğu su soruşda biz 80 qram deyəcəyik. Eyni zamanda faqunun mənbərimdə Sonra, eee, sifaqonumun məmrı bir evli nümayəndələri də vardı, növlərindən əsas olaraq iki evli nümayəndələri də vardı. Burda şəkilimizə baxaq. Aha. Fikir versək, bu yuxarı hissələrdə konus formasında daha doğrusu qutcuq formasında bir neçə qutucuq vardı. Deməli külə şəklində formadadır və bunların qapağı yoxdur. Ancaq yaşıl quş mərmərində isə konusvari bir qutucuq var idi, onun qapağı var idi. Burda qeyd eləyə yadımızda qalsın. Təkrarlayırıram. Deməli spaqunun mərmərində baxın şəkildə diqqət etsək, yaxından görə bilərsiniz. Qısa ayaqçığının üzərində Bir neçə qutucuq vardı. Onlar da kürə şəklindədir və qapağı yoxdur. Sonra yaşıl quş mərmərinin, dağlı sıvaqunun mərmərinin aşağı hissəsi hər il ə, çürüyür. Yəni müəyyən bir həddə gəlib çatandan sonra hər il aşağı hissəsindən tədricən məhv olur. Ona görə də bizdən soruşdular ki, yaşıl quş mərmərinin ölçüsü 20 santimetrdir. 5 ildən sonra ölçüsü neçə santimetr olar? Deyəcəyiniz yerə 20 santimetr. Çünki müəyyən bir yaş həddinə qədər yaşıl quş məmur böyüyür. Ondan sonra hər il təqribən 2-3 santim böyüyür. Amma onun gövdəsinin aşağı hissəsində bir o qədər də məhv olur. Ona görə də Neçə il bizdən desək ki, 5 ildən sonra neçə ölçü, neçə santimetr olar. Bizə nəyi veriblərsə, onu götürürük. Yaşıl quş məmrını Daha doğrusu, yaşıl quş məmrından fərqli olaraq sifaqun məmrını əvvəllər müharibə zamanı pambıq çatışmayanda Açımlər yaraları sarmaq üçün quru sfaqrum mamurundan istifadə edilirdi. Niyə? Çünki o ə, daha çox öylənə, maye obturmaq tövsiyəsi vardı. Eyni zamanda sfaqrum mamurundan torf alınır, yəni onun çürümüş hissəsindən çürümüş hissələri torfa çevrilir. Torfdan da gübrək kimi xalq təsərrüfatında sondu həm malçımız istifadə olur. Ağac spirtli, plastik, döriyə xə materialları gətirə və səri alınır. Bir də yadımızda qalsın ki, ə, biz bilirik ki, bitkilər ə, deməli tropizm hərəkətinə mailisdir. Yəni onlar bir nöqtədən digər bir nöqtəyə gedə bilmirlər. Passiv hərəkətdədirlər. Əgər testdə bizdən soruşsa ki, hansı təbii bitkidə deməli taksis meydan açəlmirmi? Yəni taksis müşahidə olunurmu? Deyəcək bəli, çünki məmurun və qıjının qamətləri hərəkətlidir, qamçılıdır və onlarda taksis müşahidə olunur. Bunu da yədimizdə saxlayarıq. Dərsimiz bu qədər.